Əfv komissiyası yüzədək müraciətə baxıb. Türkiyədə partiyalar namizədlərin adını açıqlayır. Nikol Paşinyan baş nazir seçilə bilmədi. Axşamınız xeyir. Mikroskop Media günün xəbərlərini təqdim edir. Mayın 1-də Azərbaycan prezidenti yanında Əfv məsələləri komissiyasının iclasında yüzədək müraciətə baxılıb. Bunu Amerikanın səsinə komissiyanın üzvü Əl-Məmməd Nuriyev bildirib. O deyib ki, komissiyanın iclasları davam etdiriləcək. Bundan öncəki iclaslarda komissiya əflə bağlı yüzlərlə müraciətə baxıb. Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi ərəfəsində əfv sərəncamının imzalanacağı gözlənilir. Azərbaycan prezidenti sonuncu əfv sərəncamını 2017-ci ilin martın 19-unda imzalayıb və 423 nəfərə şamil olunub. Türkiyədə daha bir siyasi partiya iyunun 24-də keçiriləcək növbədən kənar prezident seçkilərində iştirak edəcək namizədinin adını açıqlayıb. NTV Türkiyə xəbər verir ki, Səadət Partiyasından seçkidə partiyanın sədri Təmər Karamollaoğlu namizəd olacaq. Ana Müxalifət Partiyası Cumhuriyyət Xalq Partiyasının sözcüsü Bülənd Təzcan isə namizədlərinin kim olacağını mayın 4-ü yerli vaxtla saat 10-da açıqlayacaqlar. Cumhur İttifaqı blokunun namizədi isə hazırki prezident Rəcəb Tayyip Ərdoğandır. Ermənistan parlamenti YELK Partiyasının lideri Nikol Paşinyanın baş nazir postuna namizədliyinin əleyhinə səs verib. Current Time yazır ki, Nikol Paşinyan 45 lehinə, 55 səs əleyhinə almaqla baş nazir seçilə bilməyib. Ermənistan parlamentinin çoxluqda olan Respublikaçılar fraksiyası bir müddət əvvəl Paşinyanın əleyhinə səs verəcəklərini açıqlamışdılar. Həmin fraksiyada parlamentin 105 deputatından 58-i təmsil olunur. Paşinyanın namizədliyini parlamentdə cəmi 9 mandatı olan YELK partiyası irəli sürüb. Baş nazir postuna ondan başqa namizəd olmayıb.